Bakı şəhərində polis əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin onlayn satışı ilə məşğul olan şəxslər saxlanılıblar. Əməliyyatlar paytaxtın Xətai, Nizami, Suraxanı və Xəzər rayonunda aparılıb. Saxlanılan şəxslərin əsasən patı, şüşə adlanan metamfetamin, heroinin satışı ilə məşğul olduqları müəyyən edilib. Əvvəlcə sosial şəbəkələrdə yayılan görüntülər əsasında binaların bloklarında şüşə, yəni metamfetamin satan paytaxt sakini Qədim Manafov və sahib Mustafayev saxlanılıb. Onların üzərinə baxış zamanı külli miqdarda metamfetamin, elektron tərəzi və onlayn narkotik satışında istifadə olunan bank kartları aşkar edilib. Daha bir əməliyyat zamanı əvvəllər məhkum olunmuş Hüseyn Orucov və onu narkotik vasitələrlə təmin edən Rafael Zeynalov adlı şəxs tutulub. Zeynalov ifadəsində sosial şəbəkələr vasitəsilə tanış olduğu və xarici ölkələrdən birində yaşayan şəxsin vasitəçiliyi ilə narkotik vasitələrin satışını həyata keçirdiyini etiraf edib. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı paytaxt sakinləri əvvəllər məhkum olunmuş Ceyhun Cəfərzadə və Rəşid Əliyev saxlanılıblar. Bundan başqa Nizami rayonunda Dilsuz İsmayılov, Suraxanı rayonunda Emil Qaraxanov, Mətləb Qəhrəmanov, Vaqif Hüseynov, Rəhman Qurbanov, Anar Əliyev, Səttar Fəracov və Böyükağa Nəhmətov, Xəzər rayonunda isə İmran Əliyev, Həsən Əsədullayev, Ruslan Dəmirov, Rahib Quliyev və qardaşı Sərraf tutulublar. Qeyd edilən əməliyyatlar nəticəsində ümumilikdə 9 kiloqramdan artıq narkotik vasitə və metamfetamin qanunsuz dövriyyədən çıxarılıb. Faktla bağlı Xətai, Nizami, Suraxanı və Xəzər rayon polis idarələrində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar. Cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.